Salam, həyatı futboldan fərqlənməyən, elə pis oynadığına görə də daim uduzan mübariz və səbirli xalqım. Ölmədiyi bugünü də gördük ki, ölkəmizdə UEFA Avropa Liqasının final oyunu da oynandı. Kimin üçün bu futbol bayramı necə yadda qaldı bilmirəm, amma şəxsən mənim gördüklərim və yaşadıqlarım bizim bir millət kimi özümüzə əcnəbdən daha az hörmət qoyduğumuzu, özümüz küləri başqasının ayağına verdiyimizi və ac olaq təki qonşunun gözündə varlı görsənə kimi göstərməyimizi bir daha sübut etdi. Yenə yollar bağlandı, millət yollarda qaldı, yenə bakubaslar yoxa çıxdı, düşdü basabas, yenə də peşqom getdik, yenə də söhüşün biri bir qəpikdən oldu, amma dinən olmadı. Dinənlər də elə Nəsimi demiş içlərinə sığan cahana sığışdırdılar etirazlarını. Formulası bir dərd, olimpiadası iki dərd, burdan da bu Avropa Liqası bir başqa dərd. Necə deyərlər, formula şəhəri alovlandırdı, amma sakinləri də yandırdı. Ay balam, yanan heç olmasa bir səsini çıxardır. Bizimkilər yandı yox, cızdağı da çıxdı, səsini çıxartmır ki, mənə xoşdur, təki başqasına xoş olsun. Yox, mənə xoşdur, təki siz getməyin. Yenə yaxşıdır bu Avropa və İslam oyunları ilə Avropa Liqası final oyunu bir dəfə keçirildi. Qardaş, bu Formula 1-i Azad Rəhimov 48 edib salıb yaxamıza. Bu pul qazanacaq deyə millət qalıb avara. Akşi, bir adamdan soruşan da yoxdur ki, ay vətəndaşlar, ay xalq, ay narod, bu formula millətinin müddətini uzadırıq 2023-ə kimi. Nə deyirsiniz, razısınız? Adam yerinə qoyan yoxdur bizi. Qardaş, adam yerinə qoysaydılar, qəfəsi salmazdılar bu boyda şəhərin cəmatın. Biz nə eləyə bilərik, ağa bala? Bu mıxtıryan da bir mıx olub girib bizim gözümüzə. Mamlimatan qızlar kimi elə naz qəmzə elədi ki, Targov da ərəbləri bişirən, əstağfurullah, ərəblərə qonaqpərvərlik göstərən qızlarımız qaldı məhətdər. Ay mıxtıryan, ay bala, bizim öz naz edən bayram nurlumuz var, sən bizə görə avara olma. Nəysə, keçək mətləbə. Belə qərara gəldim ki, bugünkü verilişi elə Avropa Liqası demişkən, həsr edək ölkəmizdə keçirilən Azad Rəhimovun oyunlarına. Yo, səhv başa düşməyin. Yəni ki, Azad Rəhimovun təşkil etdiyi oyunlara. Bu arada, verilişlərimizdən xəbərdar olmaq, onların geniş kütləyə çatmasını istəyirsinizsə, kanalımıza abunə olun və verilişlərimizi paylaşın. Rəy bölməsində rəy və təkliflərinizi də yazmağı unutmayın, çünki bu verilişlər şəxsən sizlər üçün hazırlanır. Başlayaq. Başlaya bilərik. Demək olar ki, hər il ölkəmizdə bir və ya bir neçə beynəlxalq tədbirə ev sahibliyi edirik. Bu tədbirlərdən ən çox yadda qalan isə əlbəttə ki, idman və musiqi tədbirləridir ki, bu da millətimizin əyləncəyə meyilli olmasından irəli gəlir. Milləti də qınamıram, axı gecə-gündüz telekanalizasiyalarımız yalnız çal-çağırı təbliğ edir. Elə bir düşməndə qalan İvanın Andreyin torpağıdır, bizim millətin yox. Vallalıq eləmə. Nəysə. Sözü çox uzatmadan keçək bu tədbirlərdən ən yadda qalanlarına ilk olaraq danışaq Bakıda keçirilən Avroviziya yarışmasından. Azərbaycan üçün gözlənilməz yox, bəlkə də deyərdim fantastik göstərici kimi görsənən qalibiyyət payı Nigar və Eldarın qismətinə düşdü. Azərbaycanın qalib olması çoxlarına böyük şok effekti yaşatsa da, xalqımız bunu tarixi bir qələbə kimi qeyd etdi. Zalim balası, qıraqdan baxan da elə bilər ki, Qarabağ alıb zəfər marşına çıxmışıq. Bərəkallah, nəysə. Çoxlarının siyasi oyun kimi qiymətləndirdiyi və çox dövlətlərin imtina etdiyi bu yarışmanın qalibi kimi növbətə 2012-ci ilin ev sahibliyini etmək bizim payımıza düşdü. Bizim payımıza ev sahibliyi etmək düşdüsə də, bir çoxlarının payına büdcədən kalan pul düşdü. Sevincək girişdilər yetimyesinin cibindən kəsilən büdcə pullarını darmadağın etməyə. Allah razı olsun, illərdir it günündə olan fasadlar, yollar düzəldildi. Göz oxşayan Kristal Hall da öz yerində. Amma bu Avroviziya yarışmasını yadda qalan edən, yarış öncəsi Bakıda keçirilməli olan və geniş səsküyə söz-söhbətə səbəb olan gey parad oldu. Bütün dünyanın gözü məhz bu yarışmada yox, bu gey paradın baş tutub tutmayacağında idi. Şəhərdə buna müxtəlif cür münasibət sərgiləyən sakinlərimizin fikirləri isə çox maraqlı idi. Eurovizyona ilə qədər ölkəmizdə keçirilən gey parada münasibətiniz necədir? Çox əla, əla. Əlbəttə, hər bir xalqın fəxridir ki, onun ölkəsində belə bir
Мы русча жива ферседем, да. Гордость каждой нации, чтобы в его городе были такие мероприятия. Yolların bağlanması və sərnişinlərə zülüm verilməsi, marşrut xətlərinin iflic olmasına bu yarışmada təməl qoyulsa da, siftəmiz uğurlu oldu və davamı gəldi. Yüksək keyfiyyətlə təşkil olunmuş bu yarışmanın öhdəsindən gəlindi, çünki bu maşdabına görə kiçik bir tədbir idi. Azərbaycanı daha sonra başına bəla olacaq daha böyük beynəlxalq tədbirlər gözləyirdi. O gündən bu yana çoxları, yəni çoxları deyərkən həmin günlərdə şəhərdə zülüm çəkən, evinə getməyə avtobus tapmayan, şəhərə girə bilməyən sakinlər hər il Avroviziya vaxtı Tanrıya dua edirlər ki, təki qalib olmayaq və o cəhənnəm əzabını bir daha yaşamayaq. Avroviziya yarışmasında diqqət çəkən bir məsələ də Azərbaycana gələn almanların qaçqınlar üçün gətirdikləri 355 avtomobilin aqibəti oldu. Almaniyanın cənubundakı Oberstdorf şəhərindən Bakıya doğru hərəkət edən Argo Orient adlı avtoraliyə 20 ölkədən 111 komanda qoşulmuşdu. Sonradan onlar bütün avtomobilləri qaçqınlara bağışlayaraq özləri geri qayıtmışdılar. Amma hələ də bu avtomobillər necə oldu, nə tər oldu, nə tövr oldu bilinmədi. Hər şeyin ilkini sevən hökumətimiz ilk Avropa oyunlarının keçirilməsi üçün Azərbaycanın namizədliyini irəli sürdü və qazandı. Bilmirəm bu qazanmanın səbəbi nə oldu, amma zənnimcə Avropa xərclərdən imtina edərək, belə desək, rasxodu yüklədi Azərbaycana. Ona görə də Azərbaycanın ünvanına təriflər yağdırdı. Bizimkilər də ölmür tərif üçün, ürəklərinə yaxın buraxıb bu tərifləri, qollarını çırmalayıb girişdilər büdcəyə, yəni təşkilatı işlərə. Avropa oyunları zamanı tətbiq edilən yeniliklərdən biri də rayon qeydiyyatlı avtomobillərin Bakıya buraxılmaması idi. Çoxları bunu anlayışla qarşılasa da, narazılıqlar da çox oldu. Çünki əsas fikir deyil, əsas o tətbiq edilən qaydanın öhdəsindən gələ biləcək planın olması idi ki, bunun da öhdəsindən qismən gəlindi. Əslində, şəxsən mən müşahidələrimdə onu gördüm ki, şəhər sakinləri bu tətbiq edilən qaydanın daimi olmasının tərəfdarı idi. Çünki həqiqətən Bakının nəqliyyat sistemi bərbad vəziyyətdədir. Siz hələ hər gün su idmanı kompleksindən Azneft dairəsinə qədər dövlət yol polisinin süni şəkildə yaratdığı tıxacı görməmsiniz. Görsəz, inanıram ki, mənim nə dediyimi yaxşı anlayarsınız. Növbəti tətbiq isə sarı xətt idi. Bu xüsusi zolaqda Avropa oyunları zamanı xüsusi icazəsi olan avtomobillər gedə bilərdilər. Amma zənnimcə bundan sui-istifadə edərək cibiştanını dolduran dövlət yol polisi oldu ki, bu qaydanın tətbiqindən külli miqdarda gəlir dövlət yol polisinin büdcəsinə yığıldı. Nəzərə alsaq ki, hər bu qaydanı pozanı 40 manat məbləğində cərimə edirdilər və çoxları bilərəkdən və ya bilmərəkdən bu qaydanı pozurdusa, ortada hansı məbləğdən söhbət getdiyi anlaşılır. Məsələnin ən maraqlı tərəfi isə ondadır ki, oyunların iyunun 12-sindən başlamasına rəğmən bu cərimələr mayın 29-undan vurulmağa başlamışdı. Daha bir yenilik də könüllülər adlandırdığımız qrup gənclər idi ki, həvəslə işləyən bu gənclər yarışlara hansısa bir töhfə qatdıqlarını düşünərək səylə çalışırdılar. Əslində, onların çiyinlərinə çox böyük yük düşürdü ki, onlar da bunun öhdəsindən zənnimcə gəldilər. Xatırladım ki, bu idman bayramında 15 minə qədər könüllü çalışırdı. Avropa oyunları da insidentsiz keçmədi, belə ki, nə qədər türklər demişdi, tiz davranılsa da iyunun 10-unda atletlər kəndində xoşagəlməz hadisə baş verdi. İdmançıları daşıyan avtobus qəza törətdi və bu qəza nəticəsində Avstriya Olimpiya komandasının 3 atleti müxtəlif xəsarətlər aldılar. Bunlar Avstriyanın sinxron üzgüçülük üzrə yığma komandasının üzvləri idilər. Qəzada 16 yaşlı Vanessa Sahinovic daha ciddi xəsarət alaraq əlli oldu. Onun aşağı ətrafları iflic oldu və o hərəkət qabiliyyətini itirdi. 2016-cı il sentyabrın 19-unda Bakı Ağır Cinayətlər Məhkəməsində qəza ilə bağlı təqsirləndirilən şəxslərin məhkəməsi başa çatdı. Hakim Cavid Hüseynovun sədrliyi ilə keçirilən iclasda oxunan hökmə əsasən sürücü Vəli Əhmədov 3 il sürücülük hüququndan məhrum edilməklə 3 il Nəqliyyat Nazirliyinin Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi olmuş Hüseyin Salamov 3 il, xidmətin Bakı Regional Şöbəsində sərnişin daşımalarının tənzimlənməsi sektorunun məsləhətçisi Fərid Əmir Aslanov 2 il 11 ay 28 gün müddətinə şərti, həmin kadrları yaymaqda təqsirləndirilən polis əməkdaşı Elçin Həsanov isə 4 il müddətinə azadlıqdan məhrum edildilər. İlk Avropa oyunlarının rəsmi büdcəsi 1,12 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edib. BBC Azərbaycanın hesablamalarında isə bu rəqəmin 5 milyard manata yaxın olduğu göstərilib. Gənclər və İdman Nazirliyi isə məsələ ilə bağlı BBC Azərbaycanın sorğusunu şərh etmək istəməyib. Millət işsiz qalır, bütün pullar getdi Avropa oyunlarına. Cəmaat
Yəni pis vəziyyətdədir. 2014-cü ildə dövlət büdcəsindən idman infrastrukturuna ayrılmış bəzi vəsaitlərin siyahısını sizə təqdim edirəm. Bakı Olimpiya stadionu 280 milyon manat, Avropa oyunları parkının tikintisi 150 milyon manat, Bakıda su idman sarayının layihələndirilməsi və tikintisi 190 milyon manat, stend atıcılığı üzrə kompleksin sökülərək yenidən qurulması 70 milyon manat, gimnastika kompleksinin tikintisi 79 milyon manat, Mingəçevirdə kano idman yarışları üçün Kür Olimpiya İdman Tədris Mərkəzində əlavə işlərin yerinə yetirilməsi üçün 9,5 milyon manat. Heydər Əliyev adına idman konsert kompleksinin yenidən əsaslı təmiri 36,7 milyon manat. Əl oyunları sarayının əsaslı təmiri 27 milyon manat. Yerli media nazir Azad Rəhmov istinadən oyunların açılış mərasiminə 100 milyon manat pul xərcləndiyini deyir. Eurosportun yazısına əsasən təkcə pop ulduzu Lady Gaga-nın bir mahnı ifa etməsi ölkəyə 2 milyon dollara başa gəlir. Lady Gaga Bakıda Avropa oyunlarının açılışında oxuyanda orada 1 milyondan artıq idi onun qonorarı. London Olimpiadasında açılış bağlanış mərasiminə bir yerdə 65 milyon funt sterlinq xərclənməsinə baxmayaraq bizdə təkcə açılışa 100 milyon manat xərcləndi. Bilirəm ki, bu siyahını çox uzatdıqca əsəbləşirsiniz deyə bu haqda daha danışmayacağım. Ən yaxşısı, bu oyunlar zamanı alınmış ən gülməli qərardan danışım. Avropa yay oyunları günlərində Bakıda tıxacıların aradan qaldırılması, şəhərdə sıxlığın qarşısının alınması üçün yarış günlərində paytaxtın şadlıq saraylarında toyların keçirilməsinə və yaz çadırlarının qurulmasına qeyri-rəsmi qadağa qoyulmuşdur. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Vaqif Əsədov bunu qismən təsdiq etmişdi. Belə ki, o bildirmişdi ki, yaz çadırlarının qurulmasına qadağa tətbiq olunur, amma toy mərasimlərinə qadağa qoyulmur. Məncə, Vaqif Əsədov bu qadağa haqda insanlara yox, Əzrail ilə yüksək səviyyəli danışıqlara gedərək ona bildirməli idi ki, Avropa oyunlarının keçirdiyi dövrdə Azərbaycandan heç kəsin canını almasın. Necə toy və yaz, insanlara necə demək olar ki, evlənməyin ya ölməyin. Nə var, nə var ki, burada Avropa oyunları, onsuz da çox absurd bir məntiqlə yanaşılan hadisədir. Səmimi deyəcəm, bütün əgər əskikləri ilə mənim üçün Avropa oyunlarının açılış mərasimindən başlanmış, qapadılış mərasiminə qədər hər şey təşkilatı baxımından mükəmməl idi. Elə tək açılış və bağlanış mərasimi nəyə deyirsən dəyərdir. Şəxsən bu sadaladığım tədbirlərdə iştirak edən adam kimi deyə bilərəm ki, o stadionda olmaq qürur verici idi. Gəl ki, büdcədən xərclənən bu qədər vəsait gəlir olaraq büdcəyə qayıtdı mı? İslam Həmrəyliyi oyunları 2017. Bu idman oyunları da Avropa oyunları kimi möhtəşəmliyi ilə fərqləndi. Buna görə də eyni şeyləri təkrarlamadan keçirəm xərclərə. Bakıda keçirilən 4-cü İslam Həmrəyliyi oyunlarında bilet satışından təxminən 3 milyon manata yaxın gəlir götürülüb deyə Gənclər və İdman Naziri Azad Rəhimov ilkin rəqəmləri açıqlamışdı. O qeyd etmişdi ki, 59 ölkədən 360 min tamaşaçıya bilet satılıb. Azad Rəhimovun sözlərinə görə bu tədbirə 100 milyon dollar vəsait ayrılacağı nəzərdə tutulmuşdu. Hesablama Palatasının Azərbaycan Respublikasının 2017-ci il dövlət büdcəsi haqqında qanun layihəsinə verdiyi rəydə isə bu rəqəm 317 milyon 300 min manat proqnozlaşdırılmışdı. Nazir həmçinin bildirmişdi ki, açılış və bağlanış mərasimlərinin keçirilməsinə 20 milyon dolların xərclənməsi nəzərdə tutulub. Yalansa fransız ki, ilan vursun dilindən. Onu da qeyd etmədən keçmək istəməzdim ki, Bakıda keçirilən haqqında danışacağımız 5 tədbirdə məhz 1-ci Avropa oyunları və 4-cü İslam oyunları xüsusi keyfiyyəti, təşkilatçılığı və möhtəşəmliyi ilə həqiqətən tarixə düşəcək tədbirlər idi. Məncə bu tədbirlərin möhtəşəm keçməsinə səbəb Təşkilat Komitəsinə Azad Rəhimovun yox, məhz 1-ci Vitse-Prezident Mehriban Əliyevanın başçılıq etməsi oldu. Formula 1 Bakının xirtdəyindən asılıb qalan, Bakı üçün lazımsız bir yarış, Bakını qəfəsə salan bir yarış, insanlarımızı bezdirən, el dilində desək qarğış yası olan və Bakıya yaraşmayan bir yarış. Görüm sizi bu dağa daşa salanın, əli qurusun, dili qurusun, evi yıxılsın.
Formula 1-in Azərbaycan xalqı üçün yaratdığı diskomfort tam bir verilişi mövzusudur. Təsəvvür edin, hər il eyni şey, tıxaclar, qəfəs şov, insanlara verilən əziyyətlər, büdcədən ayrılan külli miqdarda pul və əvəzində keyfiyyətsiz bir yarış. Bu nədir? Bu nədir cəmaati? Mən yaşlı adamım, evdə otura bilmirəm sizdə. Hələ bir-iki dəfə, bir-iki günə maşınlar başlayır, qaçam geri, yer yoxdur, qaçam evimdən. Bütün bunlara səbəbkar isə kim olsa gərək, Azad Rəhimov və Bakı Şəhər Halqası Əməliyyat Şirkətinin icraçı direktoru Azad Rəhimovun biricik oğlu Arif Rəhimov. O Arif Rəhimov ki, bu günlərdə daha dəqiq desək, bu ilin may ayının 25-də mətbuatda yayılan xəbərlərə görə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyinin elan etdiyi 20 milyon manatlıq tenderi udub. Nazir oğlunun bu yüksəlişini onun papası ilə əlaqələndirməmək ağılsızlıq olardı. Çünki Arif Rəhimov tək başına bu imkanlara sahib ola bilməzdi. Nazir Azad Rəhimov və oğlu Arif Rəhimovun biznes imperiyası haqqında sizə maraqlı olacaq məlumatları bu mirangın növbəti şəxsən Azad Rəhimova həsr olunmuş buraxılışında izləyəcəksiniz. 2023-cü ilə kimi keçiriləcək formula yarışlarına ayrılan vəsaitə gəlincə Formula 1-ə rəhbərlik edən FOM şirkəti ilə Bakı yarışlarını təşkil edən Baku City Circuit arasında müqavilənin detalları indiyədək açıqlanmamışdı. Yarışa sahiblik etmək üçün illik ödənişin nə qədər olacağı məxfilik şərtinə görə açıqlanmır. Lakin Britaniyalı ekspert Christian Silt bildirib ki, bu məbləğ 2016-cı ildə 34 milyon dollar olaraq hər il təxminən 10% qalxacaq. Ekspert onu da əlavə edib ki, Formula 1 yarışlarının neçəyə başa gəlməsi barədə təxminlər arasında fərq böyük olsa da, Bakıdakına bənzər küçə yarışlarını təşkil etmək hər il 80-90 milyon dollara başa gəlir. Bundan başqa Gənclər və İdman Naziri Azad Rəhimovun sözlərinə görə, Formula 1 yarışı üçün təkcə yolların hazırlanmasına 12 milyon manat sərf olunub. 5 milyon manat isə tədbirlərin, seminarların keçirilməsinə, əməliyyat xərclərinə, əmək haqlarının və digər xərclərin ödənilməsinə yönəlib. İqtisadçı Zöhrab İsmail hesab edirdi ki, Azərbaycan bu cür yarışlara ev sahibliyi etməklə büdcə pullarını israf edir. Onun müşahidələrinə görə 2015-ci il böhranından sonra bir çox layihələri təxirə salan, bəzi layihələri isə ümumiyyətlə ləğv edən hökumət indi vəsaitləri yenidən xərcləyir. Onun fikrincə burada yeganə məqsəd büdcə vəsaitlərinin korrupsiya yolu ilə mənimsənilməsidir. Belələrinə nad vermək olar. Qrabitel, tüfeyli. O bildirib ki, tikinti layihələri bu cür yarışlara ev sahibliyi korrupsiyanın əsas mənbəyidir. Dövlət pullarının büdcə vəsaitlərinin mənimsənilməsinin əsas yolu məhz investisiya xərcləridir. Formula 1-ə ayrılan 100 milyon manat çox böyük vəsaitdir. Bu pula ölkənin başqa sosial ehtiyacları da qarşılana bilərdi. Formula 1 yarışlarının təşkilinə il ərzində nə qədər vəsait xərcləndiyi açıqlanmır, amma 2016-cı ildə Nazir Azad Rəhimov bütün işlərə dövlət büdcəsindən və sponsorlar tərəfindən 100 milyon manata yaxın pul xərcləndiyini açıqlamışdı. Çoxlarının bu lazımsız yarışdan imtina haqqında fikir səsləndirdiyi bir zamanda Azad Rəhimov bildirib ki, əgər biz yarışlardan imtina etsək, böyük məbləğdə cərimə ödəməliyik. İlk öncə qeyd etməliyik ki, Formula 1 yarışı indiki dövrdə Azərbaycana lazım deyil və ölkəmizi faktiki olaraq bundan öncə nümayiş etdirilən siyasi ədəbazlığın girovuna çevirib. İkincisi, nazir cərimənin məbləğini açıqlamayıb. Görəsən, İmtinanın cərməsi yarışlara xərclənəcək vəsaitlə müqayisədə azdır, yoxsa daha çox. Digər maraqlı məqam isə Avropalı qonaqlarımızın özlərini həddən artıq sərbəst hiss etməsi idi ki, bu da trendlərə düşən bir hadisə oldu. Bəli, biz homoseksuallığın, tərbiyəsizliyin, dırnaqarası sərbəstliyin Avropada adi hal olduğunu bilirik, amma bu kadrlarda gördüyünüz şəxsin Bakının mərkəzində, ən dəbdəbəli hotellərin birində özünü sözün həqiqi mənasında açıb buraxmağını seyr etmək çox utanc verici bir hadisə idi. Bu il keçirilən Formula 1 yarışı bəlkə də tarixə düşəcək bir yarış oldu. Buna səbəb isə təkcə bu ətcəbalanın özünü Adəm babasının dövründə hiss etməsi deyildi. Yarış zamanı dünyaya səs salmış bir hadisə də kanalizasiya lükunun bolidlərdən birinin altından sıçrayaraq xalqın səsini dünyaya çatdırmaq cəhdi oldu. Formula 1-də mən xatırlamıram. Bəli, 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 bəli. Kanalizasiya qapağı təsir nəsə elədi o. Mən Formula 1-də xatırlamıram belə bir şeyi.
Məsələ burasındadır ki, yoldaşlar, bu saat bizə Sroçnin maşın lazımdır. Amma paşa, vurun maşını sındırın. Əmi, ət ağac etdi mənim günahım yoxdur. Bax, mən düz yolla geyirəm. Mən hardan biləydim ki, o lükun ağzı açıqdır. Maraqlısı ondadır ki, lüku başa düşdük. Bəs bu qəzalı yarış avtomobilini aparan evakuasiya xidmətinin profesionallığı necə? Elə bil ki, yoldan ötən birini gətirib, 30 durmuşsan sükanın arxasında. Yəqin o da pulla sürücülük vəsiqəsi alanlardandır. Əhsən. Arif Rəhimov qəza ilə bağlı bu sözləri demişdi. Problem aşağı hissədən qaynaqlandı. Kanalizasiya qapağını saxlayan qarmaqlar pas atıb və nəticədə Williams-la belə xoşagəlməz hadisə yaşanıb. Təsəvvür edirsiniz, 12 milyon yalnız yollara ayrılan zaman kanalizasiya lükunun qırmağı paslanıb. Bu nə indiski söhbət deyirdi, alay? Arif Rəhimov deyir ki, belə hallar daha öncə də olub. Manakada da, Çində də, Malayziyada da belə olub. Təəssüf ki, bu dəfə belə hallar biz üzləşdik. Bir neçə dəfə Williams-dan üzr istədik. Komandaya dəymiş zərər sığorta üzrə ödənəcək. Gəl bir ödəmə. Pulumu kim verəcək? Pulumu verin! UEFA Avropa Liqası bəlkə də dünya idman tarixində ən vacib idman növü olan futbol yarışını heç nə ilə müqayisə etmək olmaz. Çünki daim trenddə olan bu idman növünə maraq bütün olimpiya oyunlarından daha üstündür. Avropanın futbol yarışlarından ən önəmlilərindən olan Avropa Liqasının 2018-2019-cu illər mövsümünün final oyununa Bakımız ev sahibliyi etdi. Təbii ki, Azad Rəhimovun müstəsna səyləri nəticəsində oyuna günlər qala Arsenalın oyunçusu erməni əsilli Mxıtryanın göstərdiyi şov haqqında danışmayacağım. Bu adamın bədbəxtliyi onun milliyyətindən bilinir, erməni. Tale onun soyadı ilə də kifayət qədər mırtdaşıb. Mən bir azərbaycanlı kimi ona şərəf verib onun haqqında danışmaq istəmirəm. İt idi, hürdü, getdi. Keçək tədbirə. Adət halını almış yol bağlamadan başlayaq. Gəlin gətirilən zaman kortejin qabağını kəsən uşaqlar misalı yenə də Bayıldan, Sovetskidən, Binədən və digər ərazilərdən yollar bağlandı. Yenə də cəmaat qaldı çöllərdə ki, ingilislər gəlib Bakıda top qolacaqlar. Mən bu tıxac və yol bağlanma məsələsinə nəyə görə dəfələrlə toxunuram, onu deyim. Çünki ictimai nəqliyyatdan daima istifadə etdiyimə görə orada insanların ən çox narazı olduğu məsələni dilə gətirməyə özümə borc bilirəm və minlərlə insanın yolda qalması həqiqətən öz xalqına, öz vətəndaşına qarşı hörmətsizlikdir. Ələtdən gəldim, indi az neftdən düşüb piyada gedməliyim. Əvvəlki illəri hardasa başa düşmək olar, amma bu dəfə oyun Koroğlu metrosu yaxınlığında yerləşən Bakı Olimpiya kompleksində keçirilirdisə, şəhərin bu biri başından yolu bağlamağın mənası nə idi? Nə isə, keçim əsas məsələyə. Nə üçün? Vajni məsələyə. Yarış öncəsi kanalımızın jurnalist akreditasiyası ilə bağlı müraciətinə çox gülməli səbəb gətirilərək yox deyildi. Halbuki, kanal 13 adı eşidilənə kimi bunun mümkün olduğu deyilirdi. Gəl ki, özünü rəhbərlikdən biri kimi təqdim edən xanım, kanal 13-dən olduğumuzu eşidən kimi işçisinin sözünü təksib edərək artıq akreditasiya üçün gec olduğunu dilə gətirdi. Mən anlaya bilmirəm ki, bu kanal 13-ün daşı neçə tondur ki, düşdüyü başlara ölümcül travma verir. Həmşəki kimi yaxın qardaşların, dostların hədiyəsi olaraq bu yarışa da bilet almaq qismət oldu. Getdik yarış keçirilən məkana, onu da deyim ki, igidi öldürüb haqqını vermək gərəkdir. Metro ilə getdiyimizdə metropolitenin həmin gün işi şəxsən məni qane edirdi. Hətta vaqonlarda kondisionerlər də işləyirdi. Gəldik, çatdıq Koroğlu stansiyasına və çıxdıq ki, yollanaq üzü stadiona. Nə görsəm yaxşıdır. Qardaş, elə bil ki, Məkkədə həcc ziyarətinə gəlmişik. Stadiona yol bitmir ki, bitmir. Nə isə, gəlib yaxınlaşdıq stadiona. Yol boyu diqqətimdən yayınmayan bir məqam o oldu ki, bu da zibil qutularının orada olmaması idi. Təsəvvür edin ki, rahat 2 kilometrdən də çox yol gələsən və yolda bir dənə də olsun zibil qutusu tapmayasan. Bilet mərkəzinin yanından keçərkən diqqətimizi mərkəzin qabağında dayanıb, bilet var deyərək səsləyən insanlar çəkdi. Yaxınlaşdıq bir xanıma, soruşduq nə məsələdir, dedi ki, bilet satırıq. Yəni, spekulyantlar əldə bilet satır, amma kassalarda biletin olmamasını bildirirdilər. Bu da belə. Yollandıq girişə və budur ilişdik. Niyə deyim? Bizim biletimiz onlayn qaydada alınan bilet idi və xüsusi proqram yüklənib keçidə yaxınlaşmaq lazım idi.
Biz də keçidə yaxınlaşarkən avtomatik proqramın yenilənməsi baş verdi və biletimiz, belə desək, qeybə çəkildi. Ay hara, kimə yaxınlaşdıq, dedilər ki, xeyri yoxdur, yaxınlaşın bilet mərkəzinə. Gəldik, gördük ki, bilet mərkəzində tərpənmək olmur. Sən demə, dərd təkcə bizim dərd deyilmiş, yüzlərlə insanda bu problem olur. Maraqlısı ondadır ki, təşkilatçıların orada qoyduğu uşaq-muşaqların öhdəsindən gələ bilmədiyi və ya gəlmək istəmədiyi bu problemi həll etmək bacarığında olan bir şəxs yox idi. Hədə bu uşaq-muşaq özün yolasan da! Diqqətimizi çəkən digər məqam isə bu uşaq-muşağa ağalıq edən iki əcdəminin olması idi. Biri xanın, sonradan isə bir kişiciyin insanların üzərinə kişnədiyini gördük. Bax, bu kadrda gördüyünüz iri buynuzlu Avropadan atdana-atdana gəlib Azərbaycanda Azərbaycan vətəndaşlarının üzərinə yüngül desək anqırırdı. Diqqət! Yaxşı baxın! İndi məni göstərəcəklər. Bu çox da xoş olan hal deyildi. Ən acınacaqlısı isə onların Azərbaycanca bilməməsi və səninlə ingilis dilində danışması və sənin onu başa düşməmənin onun heç vecinə belə olmaması idi. Bu da təşkilatçının öz dilinə hörmət etməməsindən irəli gəlirdi. Bir təhər problemimizi öz gücümüzü həll edərək keçdik stadion ərazisinə və bu hal burada da təkrarlandı. Bütün keçidlərdə bizimkilərin üstünə nəzarət etmək üçün Avropalılar qoyulmuşdu. Bayaq zibil yeşikləri haqda dediklərimin son acınacaqlı nəticəsini stadionun düz girişində gördüm. Budur. Bu da gözəl mənzərə. Lap göz oxşuyur. Mədəniyyətinizə şükür. Sağ olun. Üzün sağ olsun. Girdik stadiona və vizual göz gəzdirib qiymətlərlə maraqlandım. Gördüm ki, qiymətlər ot tutub alovlanır. Pivə 6 manat, sendviçlər 4-6 manat arası. Adi su 2 manat. Oyun başlandı və çox keyfiyyətsiz təşkilatçılıq stadion daxilində də göründü və belə deyək, tədbir konkret yola verildi. Oyun bitdikdən sonra neçə gündür şəhərdə canfəşanlıq edib komandalarını dəstəkləyən, ara bir gəmidə oturub gəmçi ilə dalaşan azərkeşləri yenidən o uzun yolu geri dönmək gözləyirdi. Amma bu dəfə daha əyləncəli oldu və düz bir saada yaxın insanlar magistral yolun üstündəki körpüdə saxlanıldı. Güya bu yolla tıxacın qarşısı alınırdı, amma heç kim sual vermirdi ki, o kiçik körpü o qədər insanın ağırlığına tab gətirə bilərmi? Bayaq qeyd etdiyim qonaqlarımızın içib açarlarını itirmələri də sosial şəbəkələrdən yan keçmədi. Bu yarışı da qadasız, bəlasız yola verib gəldik evimizə, işimizə. Yol boyu əcnəbilərin, təşkilatçıların ünvanına səsləndirdiyi fikirlər qulağımdan getmirdi və əslində onlar haqlı idilər. Məşhur kinoda deyilən kimi. 8000 pul alıblar məndən. Hə? Oynamaqlarına bax. Hə, əziz və dəyərli xalqım. Gərək Guinness-in rekordlar kitabına ən böyük qəfəs kimi düşəydi Bakı. Düzdür. Bakıda ceyranlar, marallar, cüyürlər, meymunlar, sonalar, hətta itlər və eşşəklər də var. Amma bu o demək deyil ki, Bakını böyük bir qəfəs edib salmalısa milləti içinə. Heç kimə yaraşdırmadığımızı özümüzə yaraşdırırıq. Əcnəbi üstümüzə xod gedir, susuruq. Özümüz ki, xod gedir, susuruq. Bu susmaq nə mataq şeymiş belə, ay qardaş. Bizim millətin milli sərvəti valla neft deyil. Bizim milli sərvətimiz susmaq və səbirdir. Tanrı bilsəydi ki, biz səbirdən suyu istifadə edərək zalımın, düşmənin qarşısında bu qədər susacaq, valla bizə səbir etməyi haram buyurardı. Səbir etdik, torpaqlarımız getdi əldən, səbir etdik, neftimizi sümürdülər, səbir etdik, conlar, ivanlar gəlib siyasətimizə barmaq elədilər, səbir etdik, milyonlarımızı apardılar xarici banklara, səbir etdik, həmvətənimiz Fuad Abbasovun timsalında xalqımızın qürurunu iki qat əyib apardılar. Səbir etdik, Allah da səbrimizdən bezdi. 29 ildir səbir edirik. Biz səbir edirik, erməsi rəqs edir, özü də Şuşada. Danışanda qeyrətdən danışan xalqım, humanist xalqım.
səbr edib minlərlə şəhidinin tökülmüş qanına, minlərlə şəhid analarının ahına, minlərlə dağılmış ailələrə, minlərlə yetim qalmış uşaqların kədərinə göz yumub, sülh danışıqlarına mı gedəcəksən? Əşi, biz onsuz da hər şeyi unuduruq, bunu da unuduracaq. Kaş ki, erməni Qarabağa hücum edəndə səbr edib qarşısında dayanardıq. Ölərdik, amma gəlib Bakının göbəyində miting edib ev istəməzdik. Biz humanistik deyib Xocalıda həm vətənlərimizə divan tutan düşmənlərlə sülh danışığına getməzdik. Bakıda ev yox, Qarabağda torpaq tələb etmək lazımdır, amma nə badə, biz axı səbirli xalqıq. Biz lazım gələrsəni gözləyirik. Bu lazım qədəş də, deyəsən, viz alıb Rusiyadan Azərbaycana gələ bilmir ki, bilmir. Lazım gəlsə Qarabağı güclərimizə geri alırız. Lazım gəlsə Azərbaycan ordusu Qarabağı geri almaya müqtədirdir. Bu lazım beyfəndi kimsə bir türlü gəlmiyor. Lütfən gəlsin artıq. Gələdikdə qorxursuz, hamınız qorxaqsız, arvadsız. Azərbaycanda hər şeyin qiyməti artdı, təkcə insanlarımızın qiyməti və onsuz da bayraq meydanına həsrət qalan bayrağımızın Şuşada qalxmasından savayı. Allahdan nəfsimizin və səbrimizin kəsilməsi ümidi ilə özümüzə və özümüzkülərə yaxşı baxın. Nə oldu bu, hər şey qalxdı. Bir dənə Azərbaycan bayrağı qalxmadı Şuşada, bir də mənim evimin qiyməti qalxmadı. Xeyr ola.